Xalda Mingəçevir yolunda baş veren yol qəzasında ikisi bir ailənin üzvü olmaqla 4 nəfər yaralanıb. Belə ki, 1968-ci il təvəllüdlü Yusif Əhmədoğlu Alxasovun idarə etdiyi Ford markalı avtomobil 1981-ci ildə anadan olan Rəşad Məmmədəminin oğlu Bağıyevin idarə etdiyi Mercedes markalı avtomobillə toqquşub. Nəticədə Fordun bir təkəri yerindən qırılıb və avtomaşın aşıb. Bu zaman Zərifə İsmail qızı Nəsirova, Nişanə Telman qızı Nəsirova, Çınarə Xəqani qızı Kərimova və Heydər Bəhərçin oğlu Həsənov xəsarət alıb. Onlar Mingəçevir şəhər mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hadisə zamanı xəsarət almayan sürücülər bildiriblər ki, onlar hərəkətdə olarkən digər Vaz-2106 markalı avtomaşının yük yerində olan ehtiyat hissəsi sürüşərək yerə düşüb və Mercedesin sürücüsünü çaşdırıb. Nəticədə əks istiqamətdə hərəkətdə olan avtomaşınlar manevr edərək qarşı-qarşıya çıxaraq toqquşub. Faktla bağlı Yevlax rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Xaldan Mingəçevir yolunun 7-ci kilometrində Xaldan qəsəbəsi istiqamətindən gələn Ford Transit 36BY821 dövlət qeydiyyat nişanlı avtomaşının hərəkət olana Mingəçevir şəhər istiqamətindən gələn Mercedes-Benz 220 markalı 23BX133 dövlət qeydiyyat nişanlı avtomaşını çıxaraq onunla toqquşmuşdur. Nəticədə xəsarət alanlar var. Yevlax rayon polis şöbəsinin istintaq bölməsi tərəfindən araşdırma aparılır.